Bundan başqa mühafizə polislərindən də mənə şikayət var, xüsusilə də Binəqədi mühafizə idarəsindən. Düz 5 ildir işləyirəm o idarədə it kimi peşmanam. Amma nə edək, başqa işdə, işdə yoxdur bu xaraba ölkədə. Fikir verir, polislər görürsünüz nə fəryad edir. 5 ildir deyir, Binəqədi polis işləyirəm, mühafizə polisi. Deyir, anamı ağlar qoyublar. Maaş az, hər ay maaşdan tutulan pullar bir gün dedi, hər ay maaşdan çoxlu pullar tutur. Bir gün dedi polis rəisi dedi ki, kimlə kimə şikayət eləyəcəksən? Vilayətin də anasının ağzını belliyim, prezidentin də arvad uşağını belliyim. Kimlə kimə şikayət eləyəcəksən? Polis rəisi, mühafizə polisinin rəisi Nurlan Məmmədxanlının da anasını belliyim dedi, prezidentin də vilayətin də. Binəqədi polis oran rəisi. Kimə istəyirsən şikayət elə Nurlan idi. Mənim adamım Bəylər Əyyubovdur. Şəxsən mühafizə polisi idarəsinin generalı Nurullah Məmmədxanlı heç də yəni heç nə edə bilmir, şikayətlərə də baxmır. Hər şey havada qalır. Yəni polislər dəhşətli sürətdə narazıdırlar.